Bir dakika, rəhim deyəsən qaz ev zəng eləyib. Bir dakika. Rəhim bəy, salam, xoş gördü, bu nefidəsiniz? Salam. Səsi kəsin, səsi kəsin, ay Rəhim bəy, o da səsi kəsin, qadın alınmışsın. Salam. Aleyküm salam. Hər vaxtınız xeyir olsun. Sizi də hörmətli izləyicilərimizlə Paşa bəyə də salamlayıram. Mənim iki dənə sualım var. Hörmətli Qurban bəy, hörmətli Paşa bəy, yalan danışan adama ehtibar eləmək olar mı? Böhtən atan adama ehtibar eləmək olar mı? Gözəl sual. Üçüncü, bir il hakimiyyətdə olur. Özə ha vaxt. Eşleri dağılıb, qarşılıq əlaqələr pozulub, iqtisadiyyat, maliyyə, sənayi, təsərrüfat hamısı aşağı düşüb. Bu müddətdə 11 ay hakimiyyətdə olan Zümriyyə quldur, oğru, satqın damğası vurub, 28 il hakimiyyətdə olub. Neft qumunu yaşayan, milyardları həzmirabədən keçirən, Azərbaycanca olan sənayi, təsərrüfat, istehsal məsələlər, hamısını yerinə yeksan edən bir qardaş da dedi, tramvayı, trolleybusu, resli tramvaylı trolleybusunu yiyən bir rejimin başqasına ittiham eləmək haqqı var mı? Və 28 illik rejimin 18 illik bir avvasitə ölkəyə başçılıq edib, ondan sonra millətə deyən ki, məni eşitmirlər, oğurlayırlar. Demək ki, nə, icra başçıları rüşvət verib gedir, sonra rüşvəti çatmaqdan verdiyi pul çatmaqdan rüşvət alırlar. Deyən bir şəxs, belə həvəskar jurnalist kimi xalqa müraciət edir, özü vəzifəyə qoyduğu, milyardlarla dolların uğurlandığı şəxsləri təzərdən vəzifədə saxlayır və deyir ki, mən onlara göstəriş vermişəm, onları mən qoymuşam, mən də çıxardacam deyərək, özünə haqq qazandıran bir adamla islahata getmək olarmı? Olarsa nətə? Və bu islahatın adı doğudanmı? Quldur 20 il, 15 il rüşvət alıb, milyardlara dolayan adamı işdən çıxardıb, başqasını işə qoymaqla bunun adı islahat olurmu? Və mən bu suallara cavab istəyirəm. Ha vaxt istəsəz, hac istəsəz bu cavabı verin qardaşım. Bu millərdir, mən də istəyirəm, xalqımıza bu saat hər şeydən vacib, yumruq kimi birləşib, şərəfsiz düşmənlərimizə qarşı bircə durmaq lazımdır. Amma bunu eləyəcək şəxs Əliyev İlham Heydəroğludur. Hansı ki, öz sözü ilə xalqı qucaqlayıb, hamını zəvət edə bilərdi birliyə. Amma sözü ilə cılız bir partiyanın rəhbəri kimi hamını ittiham elədi, hamını təhqir elədi, və özü də ortada heç bir şey cavab vermədi, qoymadı. Və nəhayət, hörmətli Paşa bəy, Şuşaya gedən ən yaxın yol və ən daimi hamının gözündə olan yol Ağdam, Əsgəran, Xocalı, Xankəndi, Şuşadır. Füzulidən dolayı yolla bugünləri Şuşaya getmək, Şuşa bizim üçün demək deyil. Və Azərbaycanın bütün qüdrətli, qeyrətli balalarının canı, qanı hesabına alınan torfaqların Rus məramları adı ilə işqalçı olduğunu gətirib, oradan Laçın dəhlizi ilə Azərbaycana gətirilən kimlərin kimliyini bilmədən, nəzarət eləmədən biz o qələbəni əlimizə saxlaya bilərikmi? Və ona görə də mən xaiş edirəm. Bütün, bax, Azərbaycanda yumruq kimi birliyim, mən tərəfdarıyam. Amma bunun ortaya qoyulmazı planı, proqramı, strategiyası və Azərbaycan xalqının oğru, quldur, filankəs, filankəsləri deyə-deyə öhtən adamla bu yolu getmək olarmı? Təşəkkür edirəm. Sağ olun, var olun, təşəkkürlər.